Ay, bir yaş olan oğlan. Tez oyuncaklarını oynar. Ha, ne dönmüş el? Hadi yasına. Gel girsen bunun içine. Gire bunun içinde oynayak. Ha? Tipi dent var burada. Bak. Hallo Müşel. Kuku. Mama haradaydı? Gel burada da oyuncak var. Sen burada oyuncağın var. Denge umumuz kasarda neydi? Fear. Gel bura. Wow. Her yerinde knopkalar var ya. Nece geçenkti. Bu Mürsel'i hediye edipler dostları. Mürsel hu hu ha ha ha. İnteraktifti. Bu da kitapta, burada da sesler çıkardı. Hamısı karşı birbirine. Gel bura. Gel sen bura. Ha, gel burada oynayalım. Come. Gel. Come. Salam dostlar. Çoktan dinlenme kanalı vlog çekmirəm. Geləşdən bu günlərin biraz nəsə çəkimsin üçün. Yəni ki, çalışacağım bir neçə günü birləşdirəm əgər bir gündən az alınsa. Bizdə artıq yaxşı əməlli başdı. Payızdır. Və gedirik indi yemək yeməyə. Bir dənə Türk restoranı tapmışıq, Türk kafesi. Gedək görə orada səhər yeməyi var, Türk səhər yeməyi istəyirik. Və şimdi güləri şey göstərəcəm. Mürsəl yatır, təzə yatıbdır. Ümid edirik, cümsü biraz yatsın. Gəldik bura Nişantaşı. Arnəmdə də var, Nəyməxində də var. O catering deyirlər, bax. Burada da köhnə aktorların şəkilləri. Qişənk yerdir. Oyna, necə oynuyordun bayaq, necə oynuyordun? Hə? Necə oynuyordun? Oyna, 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 oyna. Məllim, şalam. Müşəlçik, danış görürüm, nə danışırsan sən? Ne var burada? Ne? Ev? O Türk yerine gittik. Çok hoşumuza geldi. Böyle porçaları büyük idi, doyumlu seher yemeğiydi. Böyle lunch, böyle akşam yemeği. Böyle de yani ki normal Türk restoranıdır. Çok hoşuma geldi içeri de. Necə servis edirlər, hər şey qulluq falan da. Hamısı yaxşıdır, ona görə Nəymixində olsanız. Arnəmdə də bir dənə yerləri var. Məncə gedib yiyə bilərsiniz orada, əgər Türk mətbəxini sevirsinizsə. Bunun yerində başqa bir bina olub. Oradakı Karl Marx'ın anası yaşayıb da. İllərdə yazıblar, neçəncə illərdə. Yəni, məncə Karl Marx'ın öz yaşının illəridir. Gəldim Douglas'a. Burada da artıq bizdə də balaca bu Nəyməxənin Douglas'ına da ordinarı gəlibdi. Özümə bu pilingdən aldım, götürdüm. Hamı onu çox tərifləyir. Bu satıcı özü də işlədir, də çox yaxşıdır. Bir də nəmləndirici, bir də nə krem. Bir də göz altı kremim qutarıb, onu da aldım Dior'un serumundan. Bu da yaxşı markadır, Origins. Degamax açıldı bizdə də. Bura mən ən sevdiyim bölmədir, şamlar bölməsi. Burada geçen ramkalar var. Nəysə, Tekamaxdan ötürü ürəyim gedir də. Öyle qədər geçen şeylər var ki, adam takmaq olar.
Buranı da çox sevirəm. Çünki paduşkalar, yorxan falan. Necə qəşəngdir bu, necə qəşəngdir. Qış üçün. Nəyir bulmuşsən? Tut əlini burdan qum, qum elə, qum. Onun üstünə bax. Xoçya. Ya, xoçya Müşəl. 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 Səhər yemək üçün müslilər var burada. Biz gəldik evə, mən istəyirəm Müşəl yatmışkən tez-tez aldıqlarımı göstərəm. Çünki sonra fikirləşməm ki, imkanım olacaqdı. Tekə Max'a girmişdik. İki dənə oradan belə pasta aldım. Bu Marvis'in pastalarıdır, diş məcunlarıdır. Heç vaxt işlətməmişəm Marvis'dan, amma bilirəm ki, çox məşhurdular, bilməm nə qədər şeydir. Aquatic Mint balaca olanını aldım belə. Baxım, görüm necədir. Xoşuma gəlsə sizə öz fikirlərimi deyərəm. Bir də Splatın belə bir pastasını aldım. Splatı çox sevirəm. Rusiyada olanda həmişə Splat alırım. Amma burada mən Splat tapa bilmirəm mağazinlərdə. Tekka Max'a gəlmişkən dedim, okey, bunu da alım, probelgin. White Plus olanını aldım. Sonra göz altı kremim bitir. Məndə son olan klinikdən idi. Yəni ki, iki dəfə istifadəyə qalar ya qalmıydı. Yəni ki, çox dibindədir. Girdim hoşum Douglas'a və əslində istəyirdim elə hazırda Dior'un serumu var, yaşıl rəngdə, onu istifadə edirəm, çox xoşuma gəlir və həmin bu Capture Yours seriyasından da eyni bu seriyadan fokus olunur, yoxsa yox, eyni bu seriyadan da gözaltı kremi istəyirdim alın və gözaltı serumu. Bu da Age Delight-dir, həm anti-aging-dir, həm və burada 30 ml-dir. Nəsə. Və yaxşıdır ki, bu günlərim bu həftə əslində Estée Lauder və Dior, bir də başqa hansısa markalara Douglas'da endirim var, 25% endirim. Yəni ki, bu serumu 25% endirimlə aldım. Belə balaca serumdur. Serum fokus olunur. Belə. İstifadə edib bunları da fikirlərimiz üçün paylaşaram. Növbəti çoxdan istəyirdim The Ordinary markasını sınayım. Və çünki çox hamı tanıyır. Aptek markasıdır və çox da işə yarayandı hamı. Yəni ki, kim nə istəyirəmsə çox adama yarayır. Bəzi adamlara olur ki, düşmür dərilərinə. Nəsə, belə peeling aldım. Və bunu bu olan peelingini aldım. Belə çəhrayı rəngindədir. Bunu mənə konsultant məsləhət gördü ki, mən çox özümdə saxlamayım, yəni ki, burada 10 dəqiqə gəzib saxla, sən dedi 5 dəqiqədən başla, çünki onda çox yandıra bilər üzünü və 5 dəqiqədən başla, sonra artıq get-gedə artıra bilərsən və istifadə etdikdən sonra mütləq 3-4 gün günəş olmasa belə günəşdən qoruyucu krem, yəni ki, SPF işlətməlisən. Belə, burada asidləri var və yazılıb üstünə hansı asidlərdə neçə faizdir. The Ordinary markası haqqında əslində çoxlu reviewlar var, fikirlər var. Maraqlı olsa girə baxa bilərsiniz. Mən The Ordinary-ni ən çox bir dənə Slava adlı bir youtuber var, Rus. Əslində Ukraynalıdır, amma Rus dilində aparır. Ondan öyrənmişdim və sonra bizdə də Turana var, o da işlədir. Və o da paylaşır hər dəfə storylərində. Bir də belə Natural Moisturizing nəmləndirici belə bir krem aldım. Bu da The Ordinary-dən. Bunu həm gecə işlətmək olar, həm gündüz. Balaca versiyasını aldım ki, Probelin burada 30 ml-dir. Ki Probelin baxım, görüm necədir mənə. Düşəcək, düşməyəcək. Ondan sonra əgər xoşuma gəlsə, böyük ölçüsünü alaram. Belə. Və bu peelingdən həftədə bir dəfə, iki dəfə istəyirsiniz, bəs olur.
Sonra Mario Badescu bu markanda çox tərifləyirlər, çox tanıyıram bunu da və heç bir produkt almamışdım və istəyirdim əslində sınayım ki, necədir. Qızıl gül olan, qızıl gül suyu ilə olan rose water belə bir toner aldım. Bütün bu dərilərə, hər növ dərilərə gedir bu və sadəcə üzümü yuduqdan sonra, təmizlədikdən sonra bunu işlədəcəm. Belə, bu göstərmək istədim. Burada da kolistarın nəsə bir kremini qoyubdur xanım. Parfüm istədim, Lancome-un bu Idol olanı istədim ki, qoysun, baxım necədir. Xoşuma gəlir yoxsa yox. Bunları idi aldıqlarım. Və bir də şey var, sizinlə paylaşmaq istəyirəm. Mənə Blissom markası Bakıdan nədir? Water Mini Wet Vibes. Bu nəm saltikadır. Blissom markası belədir, belə görsənir. Mənə Guasha üz dəri üçün rollarlar göndəribdir. İstəyirəm onu sizinlə birlikdə açım. Və bilirəm ki, Blissom-un özlərinin sertifikatları var. Belə bir kart var burada içində. Mən yaşıl olanını aldım. Çünki mənə oxudum ki, o mənə daha yaxşıdır. Burada instruksiya var. Necə istifadə etmək lazımdır bu rolları. Hansı tərəfə guaşa necə istifadə etmək lazımdır hansı tərəfə. Okey, belə. Bunları indi gələmə ətraflı oxuyum və başlayım istifadəyə. Bundan da bilirəm ki, çox insan razıdır. Çox xanımlar, çox adam da görmüşəm artıq. Ümid edirəm, mənim də xoşuma gələcəkdir. Hissiyatı çox qəşəngdir. Komfort hissə olunur. Okey, buna baxaram ki, necə istifadə etməliyəm, hansı tərəflərə doğru istifadə etməliyəm. Bu da daşı və bu təbii daşlardandır. Çünki bilirəm ki, çox yalancı olanlar da var. Ona görə diqqət edin ki, əsl daşlardan olsun. Çünki mən burada da görmüşəm. Okey. Buna baxım, necə istifadə edirlər. Başlayım bunu işlətməyə dərim üçün. Fikirləşirəm ki, daha yaxşı effekt alacaq. Misal üçün, bir serumlardan və maskalardan bununla birlikdə işlətdiyim sürəkdə. Siz isə Blisso Skin səhifəsinə baxa bilərsiniz. İnstagramları var. Orada çoxlu məlumatlar da paylaşırlar. Bu rollarlar haqqında ki, necə istifadə etmək lazımdır, nəyə təsir eləyir. Və fərqləri biri var. Çəhrayı kvarsla mən yaşıl olanlı ilə götürdüm. Burada nə var başqa? Bu guaş üçün yazıb var. Aziya botoksu. Botoksu verir effektini. Çox yaxşı. Doğu botoksu. Eləncə deyirlər. İçində türkçədir. Belə. İnstruksiyası var. Mən bunu oxuyaram və işlədirəm. Və sizinlə də yəqin sonraları öz fikirlərimi paylaşacağam ki, necə düşür mənə, effektini görürəm, yoxsa yox. Belə, bu qədər idi. Gedim biraz mən də dincəlim, mürsəl yatana kimi. Çünki sonra vaxtım olmayacaq artıq yeməyini falan hazırlayayım. Görək sonra maraqlı bir şey olsa, yenəcə gəlim sizin üçün. Bax! Bu oğlan saçlarını yadınızda saxlayın. İndi gedirik bu saçları, Einstein saçları köşməyə. Nədir? Allah suyundan içsin. Taram! Gidək testlərini keçək, hə? Şo, getdik. İndi birazdan görərsiniz mən oğlanı. Keç al. Nə yersən oğlan? Çəkilərini kəsdi, nə qədər ağladı saçlarını kəsəndə. Elə bilir ki, nəsə qorxulu bir şey olur deyə öz-özünə ağladırdı.
O işim ağladı-ağladı biraz kesti. Çünkü doğrudan çok uzun saçları. Ve darayanda da yaxşı görsənmirdiler. Blueberry'ni yaman sevir de. Ürəyə gedir bu blueberry için. Bundan her gün yiyirdim. İki yeri altıdan bölürüm. Bunu yiyir belə. Düşdü burada var yenə. Sağolaşırsan dostlarına. Denən gələn videoda görüşərik dostlar. Sağ ol elə, sağ ol elə, sağ ol elə, belə sağ ol, sağ ol elə. Sağ ol elə. Sağ ol. Belə elə, sağ ol, sağ ol, sağ ol. Üzünə elə. Görürsən özünü? Sağ ol elə bebiyə. Sağ ol. Xoşu.